Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. ABŞ-da süni mayalanma yolu ilə övlada sahib olmaq istəyən cütlük klinikaya gedərək tıt analizi verib. Nəticə təkcə onları yox, bütün dünyanı şoka salıb. Day As Publika Az İstinadən xəbər verir ki, Mississippi-də baş verən bu hadisənin sorağı qısa zamanda bütün dünyaya yayılıb. Övladları olmayan cütlük çarəni süni mayalanmada görüb. Bu məqsədlə klinikada tıt analizi verən cütlüyün əkiz olduqları üzə çıxıb. Həkim bəxtsiz cütlüyə bu xəbəri verəndə onlar bunu zarafat kimi qəbul edib. Testinin cavablarını göstərəndən sonra onlar da şoka düşüb. Mənbənin yazdığına görə, universitetdə tanış olan cütlüyün bioloji valideynləri avtomobil qəzasında həyatını itirdikdən sonra əkizlər fərqli ailələr tərəfindən övladlığa götürülüb. Ailələr də onlara əkizinin olduğunu bildirməyib.